Salam, hörmətli müəllimlər və müəllim olmağa hazırlaşan müdavimlər, xoş gördük hər birinizi. Mən Bakı Peşəkarlar Akademiyasının İngilis dili müəllimi Nigar Qurbanzadə. Bugün sizlərlə yerli hal, possessive case bölməsi ilə tanış olacağım. Əgər siz də bizim endirimli ənənəvi və onlayn dərslərimizdən yararlanmaq istəyirsinizsə, ekranda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Gəl, başlayaq. Tək canlı isimlerin yerli halı isimlerin sonuna apostrof s artırmaqla düzəlir. Bu qayda artıq bizə tanış qaydadır. Canlı cəm isimlerin yerli halı isə əksinə sadəcə apostrof artırmaqla düzəlir. Cəm forması kökündən dəyişən təki cəmi eyni olan isimlerin yerli halı istər tək olsun, istər cəm olsun apostrof s ilə düzəlir. Biz bunları irregular plurals deyirik. Kökündən cəmi cəm forması dəyişən isimler üçün. People sözünə toxunmaq istəyirəm. People sözü bilirik ki, person sözünün cəm formasıdır, amma həm də xalq mənası ifadə edir. Yəni, həm insanlar, həm xalq mənası verir. Xalq mənasında istifadə olunduqda biz people sözünü cəmləyə bilirik. Dolayısıyla, yerli forması da, yerli halı da sadəcə apostrofla düzələ bilir. Gəlin, yerli halın tiplərindən tanış olaq. Deməli, pronominal genitive case nə deməkdir? Yəni, bu bizim bildiyimiz normal yerli haldır. John's friend, genitive of phrase, yəni fraza şəklində, ifadə şəklində olan yerli hallara tipinə biz genitive of phrase deyirik. A friend of John. Yəni bu ifadə doğru ifadədir. A friend of John ifadəsi doğru ifadədir. Bəzən canlı isimlərin yerli halı ofla düzələ bilər. Ümumiyyətlə belə bir fikir var ki, bəs canlı isimlərin yerli halı apostrof s ilə, yəni apostrofla cansız isimlərin yerli halısı ofla düzəlir. Amma bu qayda bəzi hallarda pozula bilir. Bunu yadınızdan çıxarmayın. Yəni elə bir sərhəd yoxdur ki, mütləq cansızdırsa bu ofla işlənməlidir və ya canlısı mütləq apostrof s ilə işlənməlidir. Belə bir sərhəd yoxdur, yaxşı mı? Bunu yadınızda saxlayırıq. Sonra digər tiplərinə baxırıq. B-yə genitive, double genitive. B-yə genitive nə deməkdir? Adətən bu B-yə genitive biz istifadə edirik. Əgər bizim belə deyilir, yerli haldan sonra istifadə elədiyimiz söz, dediyimiz söz kontekstdən aydındırsa, o zaman biz o ismi omit edib ixtisar eləyə bilirik. Məsələn, I'm going to John's. Nə deməkdir? Mən John ilə gedirəm. Dolayısıyla burada John'un evinə nəzərə tutulur, düzdürmü? Ev sözünü deməyə ehtiyac yoxdur. Ona görə biz o ismi ixtisar eləmişik və adını da qoyuruq B-yə genitive. Və double genitive nə deməkdir? Double bilirsiniz ki, iki qat deməkdir. Dolayısıyla həm of, həm də apostrof s olan ifadələrə biz double genitive deyirik. Görürsünüz, some of Anna's friends, həm of var, həm yerli halımız var və yaxud da a friend of Paula's. Gördüyünüz kimi həm of var, həm də apostrof s var. Yəni, bayaq necə idi? Bayaq a friend of sadəcə John idi. John'un yanında heç bir apostrof s yox idi, düzdür mü? Amma indi burada apostrof s də var. Yəni, həm a friend of John doğru ifadədir, həm də a friend of John's doğru ifadədir hər ikisi. Bunlar yerli halın tipləridir. Bir də bizim absolute genitive case, müstəqil yerli halımız var. Bunlara bayaq elə bear dedik, yəni ikinci tipidir bir növ. At the chemist, yəni shop sözünü deməyə ehtiyac yox, çünki kontekstdən onsuz da məlumdur, düzdür mü? Və ya at the hairdressers, yəni hairdresser sözünü shop sözünü ixtisar edə bilərik, çünki kontekstdən onsuz da o aydındır. Sonra bir sıra qeydlərimiz var burada, yerli halına bağlı. Possessive nouns as a part of phrase. Sometimes more than one word or noun is a possessive. Yəni bəzən davamlı belə deyə də apostrof s-lər gördükdə, yox bu o deyil. Baxaq, həm of, həm apostrof s gördükdə bəzən səhv təsiri bağışdırır ki, bu nədir həm of, həm apostrof s, amma doğru the king of Sparta's wife. Görürsünüzmü, burada yerli hal ifadənin bir parçasıdır. The king of Sparta's wife. Ola bilsin ki, testdə sizə məsələn Sparta sözünü birinci yazdı, sonra king sözünü ikinci yazdı. Amma unutmayın, bu formaları, the president of Charles' speech was very long. Someone else back. Bax, bu da test düşür. Normalda else-dən sonra isim gəlmir, amma else özü yerli hala düşə bilir və bu zaman özündən sonra da isim gələ bilir.
Ve bu ifadelere xüsusi diqqət yetirin, burada yerli halın ifadənin içinde işlenmesinden danışılır. Sonra, again, if there are two owners of something, we add apostrophes to the final name. Eğer bir eşyamız varsa ve ikisinin de belə deyək də ortak eşyasıdırsa bu, o zaman isim tekte olur, yerli halda biz sona artırırıq. Tabii ki cəmdə de ola bilər, ama baxın nəyə. Deməli, maşın bir dənə maşındır. Bir dənə maşındırsa, deməli ikisinin ortak bir maşını var. Düzdür mü? İkisinin bir maşını var. Dolayısıyla mən axırıncı gələn ismə yerli halı artıracağım. Tutaq ki, ortak evde iki dənə maşınlar var, ama ikisinin de maşını da. Onda cars deyib, burada R demək olar. Ama yine de mən baxıram ki, eğer birinde yerli hal varsa, deməli bu ikisinin ortaqdır. Ortaq, ayrı-ayrı deyil. Çünkü ayrı-ayrı yerli hal yoxdursa, deməli bu eşya ayrı-ayrı deyil. If each person owns a car, then add apostrophes to both names. Eğer her ikisinin ayrı-ayrı maşını varsa, yani Rich'in de maşını var, Steve'in de maşını var, her ikisinin ayrı-ayrı maşını varsa, artık maşın sözü oldu iki, maşın oldu iki dənə, düzdür mü? O zaman bunun da yerli halı olmalıdır, çünkü bu da yerli, Steve'in de yerli halı olmalıdır, çünkü o da sahib bir yerli. İfadeler yerli hala düşdükdə apostrofes bütün ifadelerin sonuna artırılır. Aha, belə testlerde tez-tez karşınıza çıxacaq. Məsələn, the man I saw yesterday. Normalde necə olmalıdır? Man's daughter, düzdür mü? Baxın, man's daughter. Deməli, adamın kızı. Belki mən ifadə veririm özündən sonra. Deyirəm ki, dünən gördüyüm adamın kızı. O zaman siz əgər apostrof s-i götürüb buraya yazsanız, cümləniz olacaqsa. Çünki belə bir qayda var ki, ifadələr yerli hala düşdükdə s, apostrof s bütün ifadənin sonuna artırılır. Yəni, bütün ifadə harada bitir? Burada bitir. O zaman mən də yerli halımı bura artıracaq. Belə, burada Henry's AIDS. Bu deməli nədir? Məsələn, 8-ci Henry, 2-ci Charles falan, bu tip ifadələrdə yenə də bu biz yerli halı neyliyik? 8-dən sonra artırılıq, yəni saydan sonra artırılıq. Çünki qaydamız var ki, ifadələr yerli halı düşdükdə apostrofes bütün ifadənin sonuna artırılır. Unutmuruz. Yəni burada Henry'dən sonra apostrofes verirsə cavab səhv olacaq. Sonu S ile biten isimlerin yerli halı iki formada yaranır. Deməli, bəzi adlar var ki, onların o adların özünün sonunda S var. Məsələn, Dickens sözü. Dickens sözü ilə normalde S ile yazılan bir isimdir. Adamın adı belə Dickens. Düzünün. S burada şəkilçi falan deyil. S burada sözün öz kökündə olan bir hərfdir. Eğer S səsi varsa sözümüzdə, o zaman S-i çox uzatmamaq üçün sadəcə apostrof qoya bilərik. Yəni, normalde bilirik ki, canlı tək isimlərin yerli halı apostrof S-lə düzəlir. Məsələn, sən beyin vermişsənsə, bunu eləyə bilməzsin. Beyin vermişsənsə, mütləq apostrof S deməlisən, çünki bir adamdır beyin. Dickens də bir adamdır. Sadəcə bunun fərqliliyi ondadır ki, bu ad özü S-lə bitir. Sən də təkrarçılıq eləməmək üçün sadəcə apostrof qoyursan, onsuz da bu S səsi bunun sözün öz içində var da. Yox, amma istəmirsinizsə vermək, həm də apostrof S də düzgündür. Yəni, siz belə testlər görəndə, əgər adın özü S ilə bitirsə, cavab olaraq həm sadəcə apostroflu olan variantı, həm də apostrof S-li olan variantı doğru götürə bilərsiniz. Sonra gördüğünüz kimi burada var. Ama qeydimiz var, notumuz var. Sonu S ile biten klasik adlar ve dini adlar adeten yerli halda sadece apostrof götürür. Demek normalde adlar, eğer dedik ki, qaydamız necəydi? Məsələn, Hans'dir tutaq ki, adı adamın. Sonu onsuz da S ile bilirsən, bura apostrof da versən doğrudur. Apostrof S de versən doğrudur dedik, düzgün mü? Ama bir istisnamız var. Eğer bize verilen ad klasik adlardırsa, məsələn Sokrat veya dini adlardırsa, o zaman biz sadəcə apostrof istifadə edirik. Yenidən S-i yazma kimi bir şansımız yoxdur. Nümunələrə baxırıq. Məsələn,
Socrates' wife. Görür ki sözün özü. Esnen bitir, sadece apostrof koyup yeniden es yazmak olmaz. Çünkü klasik adıdır. Burada da bir neçen nümune yazmışam. Nümuneleri görürsünüz. Görürsünüz mü? Bunlar da klasik adları olduğu için apostrof koyuruq. Buralara dikkat edin. Baxın, mesela White bir adam adıdır. Ona göre apostrof S ile yerli halını düzeltmişik. Ama the White artık soyadda. Bilirik ki adların karşısında the article varsa. Bir saniye. Adların karşısında the article varsa onlar bilirik ki nedir? Soyadı. Soyadda bütün aileni təmsil edildiği için biz onu cəm kimi götürürük ve S'i bitişdiririk. At Jones, John Gilde demektir. John's coming, John'un gəlmək adı. Məsələ haqqında danışacağım. Ona göre onu saxlayıram buradan. Bosca, baxın, sonu S ile biten isimlerin yerli halda apostrof S ile düzelir. Ola bilsin ki, çalıştırmak için size mesela verilsin. Bir tane apostrof. Siz de baxacaqsa S var. Yok, düzdür. Xeyr, bu sözün özü belədir, boz. Siz yani bu tek isimdir. Dolayısıyla bunun yerli hala salmak için biz apostrof S istifadə edirik. Buradan apostrofu unutmursunuz. A friend of my brothers. Bunu da dedik ki, həm apostrof S ile, həm of ile verilmə doğrudur. Və biz bunu adlandırırıq double genitive. Və bunu da adlandırdıq B genitive, düzdür mü? Çünki dedik ki, əgər kontekstdən aydındırsa biz... Məsələn, John'un neyi haqqında danışırıq, hansı əşyası haqqında danışırıq və John'un neyi haqqında danışırıq. O zaman isim yazmama ehtiyac yoxdur. Məsələn, whose car is it? Kimin maşını bu? John'un. John'un deyənə nəzər tuturam. Yəni, John'un maşınıdır demək istəyirəm, düzdür mü? Sonra, əziz müəllimlər, John's being alone, John'un yalnız olmağı, o da yerli hal. Əgər kontekstdən məna aydındırsa, yerli haldan sonraki ismi sizə bilərik, bəli bu haqqda danışdıq. Məsələn, her hair is longer than Jill's. Burada test necə gəlir? Məsələn, yazırlar ki, her hair is longer than Jill. O səhvdir. Çünki onun saçını Jill'lə niyə müqayisə edeyim ki? Jill'in saçınla müqayisə edəyərəm. Təsəvvür edirəm ki, onun maşını... Tak ki, burada hair deyil, car. Düzdür mü? Onun maşını more expensive. Zənci. Onun maşını cildən bahadır. Cildən bahadır, yoxsa cildin maşınından bahadır. Maşına dolayısıyla burada don't forget to add apostrophe s to the end of the noun. Okay? Unutmayın ki, yəni bizim müqayisəmiz əşyalar arasındansa, burada yerli halı mütləq ne deməliyik? Göstərməliyik. Sonra bu haqda danışdıq. Deməli, bir neçə isimlər də yerli halına birləşə bilər. Bəli, belə davamlı apostrof S-lər görəndə adama elə gəlir ki, səhv edirsən, bu nədir? Hamısı apostrof S-lə birləşir. Amma bu ifadə doğru ifadədir, əziz müəllimlər. Jane's mother's bank manager's daughter. Jane'in anasının bank menecerinin qızı. Bəli, bu ifadə doğru ifadədir. Yəni, bir neçə isim də bəzən yerli halla birləşə bilər, problem yoxdur. Yəni, bu səhv deyil. Belə davamlı apostrof S-lər görsəz, düşünməyin ki, səhvdir. Cansız isimlərinin yerli halına baxırıq. Cansız isimlərinin yerli halı əksərən, əsasən, həmişə yoxdur, düzdür mü? Əsasən, ofla düzəlir. The streets of the town, the wheels of the car, the legs of the table, the cover of the book, the branch of the tree və s. Əgər canlı ismin yerli halından sonra budaq cümlə gələrsə, isim canlı olsa belə yerli hal ofa düzəlir. Baxın, dedik ki, cansız ismin yerli hal ofa düzəlir. Amma dedim ki, canlı ismi də yerli hal ofa düzələ bilər, düzdür mü? Məsələn, birinci hal gəlir bizə. Birinci halımız nə vaxt oldu? Canlı ismindən sonra budaq cümlə gələrsə. Bu, çox işlənən test forması. Ona görə diqqətli olmanızı məsləhət görürəm. Baxın, budaq təyin budaq cümləsi ilə verilən nümunə var burada. Görürsünüz mü? Təyin budaq cümləsi nə vaxt olur? Who, which, nisbə vəzinlərdən qabaq isim olur, düzdür mü?
The boys obeyed the orders of the teacher who had a stick in his hand. Bakın burada ne dedi? Oğlanlar müellimin kaydalarına əməl elədilər. Hansı müellim? Əlində çubuq olan müəllim. Görürsünüz, budaq cümlədir, təyin budaq cümləsidir. Özündən sonra təsvir edicisi var, düzdürmü? O zaman biz deyirik ki, əgər ifadəmizdən sonra təyin budaq cümləsi, ümumiyyətlə budaq cümlə varsa, biz nə edirik? Yerli halımızı ofla düzəldirik. Yəni ismi canlı olsa belə, deyirik ki, canlı isimlərin yerli halı həm apostrof köməyi ilə, apostrof s, apostrof, həm də ofla düzələ bilər. Amma burada artıq sən apostrof s işlətsən, cavabın səhv çıxacaq. Hə, ayrılıqda deyə bilərsiniz, the boys obey teachers orders, problem deyil. Amma əgər ortaya bir budaq cümlə gəldisə, mütləq of olmalıdır. Əgər apostrof versəz, cavabınız səhv çıxacaq. Bu qaydanı unutmayın, çox önəmlidir. Bu ildəmikdə isim bölməsindən yerli hal düşmüşdür. Ümumiyyətlə, yerli hal çox önəmli bölmədir. Bura xüsusi diqqət edin. Yəni, imtihanda düşmə ehtimalı yüksəkdir. Xüsusilə bu tip testdən abituriyentlərə çox da tədris olunmur deyə bəlkə də istifadə olunacaq irəlidə, amma belə deyək, gözdən kənarda qalan bir məsələdir. Amma var. Okey. Sonra that of, those of ifadələrinə diqqət edək. That of, those of-dan sonra apostrof s vermirsiniz. Deməli, qaydamız necə oldu? That of, those of ifadələrindən sonra apostrof s vermirsiniz. Məsələn, bayaq dedik ki, a friend of John da olar, a friend of Jones da olar. İkisi də düzdür. Biri dedik, double genitivdir. Yəni, çıqat yerli halda. Amma bu həmişə öz belə deyək, doğruluğunu tapmır. Hacan tapmır? That of, those of ifadələrində. That of, those of ifadələrində sonra əgər siz apostrof s versəz, yandıq. Cavab səhv çıxacaq. Unutmursunuz. Nümunəmizə baxaq. North Florida's climate is similar to that of Georgia. Baxın, əgər siz burada məsələn apostrof s versəz, səhvdir. Niyə zət? Hə, belə-belə bir soru yana bilər. Nə vaxt zət veririk, nə vaxt zos veririk. Burada niyə zət vermişəm? Çünki climate saniyəsinin tək isimdir, düzdür. Əgər burada bir cəm isim olsaydı, mən zos of verəcəyim. Yəni, zət of mu olsun, zos of mu olsun, tamamilə öncə qabaqda duran isimdən asılı olan bir şeydir. Öndə olan isimin təhdə olduğu üçün mən zət verdim. Əgər cəmdə olsaydı, zos verəcəkdim. Amma belə deyək, qayda etibarilə hər ikisi özündən sonra, ofdan sonra apostrof s almır. Diqqətli olun. Burada müqayisələr var. Baxarsız. Bunların hər ikisi 4 nümunədir səfər verəmsə, hamısı düzdür. Məsələn, then Roosevelt's party, Roosevelt apostrof s, amma apostrofsuz versəyiniz səhv olardı. The party of Roosevelt və yaxud da that party of Roosevelt. Gördüyünüz kimi apostrof s yoxdur. Sonra, deyirəm, tam görünür sizin üçün. Bəzən iki isim sadəcə, belə deyək, of olmadan, apostrof s olmadan da yanaşı gələ bilər. Yəni, məcbur deyil ki, hər yan-yana duran isim ya bir-birinə ofla bağlansın, ya da apostrofla bağlansın, belə bir şey yoxdur. Məsələn, noun plus noun quruluşundan da istifadə edə bilərik. Məsələn, və onları of çevirmək olur, amma apostrof s-ə çevirmək olur. Məsələn, the lamps of the street. Street lamp deyirsiniz çevrəndə. Baxın, küçənin işığı deyəndə, bunu ofla verə bilərsiniz, problem yoxdur. Amma ofsuz vermək istəyirsinizsə, bu tip sözləri, aşağıda gördüyünüz tip sözləri apostrof s-lə vermirsiniz. Sadəcə noun plus noun, yəni iki ismin yanaşı qoyma formasında verirsiniz. Baxın, street lamp. Əgər siz burada street lamp istəsəz, səhv. Yəni, apostrof s olmamalıdır. Məyaxud da birthday party. Birthday's party versəz, yandı. Düzdürmü? Bunlar sadəcə aşağıda gördüyünüz bu isimlər sadəcə isim, noun plus noun quruluşundan istifadə olunur. Məsələn, bunlar. Springs flowers. Əslində, fəsillərdə istifadə edirik, indi onun haqqı danışacaq. Amma yəni, bu ifadələr doğrudur. Yəni, hal olmadan da, yəni, apostrof olmadan da bunlar ofla işinə bilir və noun plus noun quruluşundan da istifadə olunabilir bu tip sözlərdə.
Aha. Nasıl bakacağım ona? Aha. Bəzi cansız isimlerin yerli halında apostrof esnə düzelebilir. Bu tip isimler hansılardır? Baxaq. Baxın, zaman, mesafe bildiren sözler apostrof esnə istifadə olabilir. Yəni cansız olmaqlarına baxmayaraq, biz onları apostrof esnə veya apostrofla istifadə edə bilirik. Gördüğünüz gibi next year's holiday prices, an hour's drive vesaire. Fəsil, ay, həftənin günleri istifadə olunur. Məsələn, summer's heat, autumn's rain, bayaq var dedim. Orada noun plus noun quruluşundan da istifadə olunur, düzdür mü? Summer months, məsələn, ondan da istifadə olunur. Sunday's rest, December's frost. Yəni aylar, fəsillər və həftənin günləri apostrof S-lə işlənir, bu doğrudur. Ölkə, şəhər adları. Bəli, ölkə, şəhər adları, qısalmalar, bunlar apostrof S-lə işlənir. Məsələn, Azerbaijan's peace policy, London's crowded streets vesaire. Şəhər adlarını, ölkə adlarını biz apostrof S-lə verə bilirik. Çay, okean, dəniz, gəmi adlarını biz apostrof S-lə verə bilirik. Məsələn, siz əgər water's edge, wind's rustle, ship's board görsəniz, boat's trail ən çox istifadə olunan. Bunları səhv götürmürsünüz ki, canlıdır. Çünki qayda bilirsiniz ki, çay, okean, dəniz, gəmi. Bu tip adlar apostrof S-lə istifadə olunan. Olabilir onu. İfadə tərkiblərində. Deməli, bəzən isim cansızdır, amma bu bir ifadədir. O zaman siz deyirsiniz ki, apostrof S doğrudur. Məsələn, at, death, death door, needle's eye. Məsələn, deməli, ifadənin içində isimlər cansız olsa belə ifadədir bu. O zaman biz onu apostrof S ilə istifadə edirik. Gördüyünüz nümunələri də öyrənin. God's sake, məsələn, heaven's sake. Cansızdırlar, amma istifadə ola bilər, çünki bunlar ifadələr. Qəzet, şirkət, təşkilat adları. Companies, plans. Ümumiyyətlə, burada referring to group of people. Qrup bildirən isimlər. Qrup bildirən isimlər. Apostrof S-lə istifadə olunur. Məsələn, governments, policy. Bu da ayrı olmalıydı bu. Yəni, səhv düşür. Məsələn, bu belə. Governments, policy. Government, dövlət. Dövlət nədir? Qrup insanlardır. Bir qrup insandır. Düzdür mü onu dərdir? Və ya companies, plans, şirkətin planları. Şirkət deyəndə əslində orada bir növ içindəki insanlar nəzərdə tutulur. Yəni, qrup bildirən isimlər cansız olsa belə, onların yerli halı apostrof S ilə düzəlir. Sonra, life sözü həm apostrof S ilə, həm də of ilə düzəldir yerli halını. Məsələn, life's daily challenges, life's little pleasures, vesaire. Aşağıda verilən isimlərdə hər iki quruluş doğrudur. Others work and achievements or the work and achievements of others. Bəli, others sözü də yerli hala düşə bilir. The earth's gravity, the gravity of the earth. Well, plan's important, the importance of plan. Bu isimlər də öyrənməlidir. Train's arrival, the arrival of the train. Train's. Məsələn, Queen sözü də belədir. Queen's arrival da düzdür, the arrival of the Queen da düzdür. Yəni, bəzi isimlər var ki, onlarda hər iki quruluş doğrudur. Noun bölməsinin ən çətin hissəsi buradadır ki, bəzən hər iki forma doğru olur. Ona görə xüsusi diqqətli olmaq lazımdır. Amma get-gedə insan öyrəşir, yəni. Tərəflərdən biri canlı olduqda yerli hal həm apostrof S, həm də ofla düzələ bilir. Bəli, the rights of the children da deyə bilərsiniz, the children's rights da deyə bilərsiniz. Yəni, tərəflərdən biri canlı, biri cansızdırsa, o zaman yerli hal üçün hər iki quruluş doğrudur. Həm of doğrudur, həm də apostrof S doğrudur. Bəs iki canlı olsa deyəcəksiniz, iki canlı, biri canlı, biri cansız olmadı, o qaydanı dedik. The children's rights, the children's rights və... Amma hər ikisi əgər canlıdırsa, o zaman qohumluq əlaqəsi varsa, o zaman ofla düzələ bilir. Məsələn, the cousin of John. Niyə bilərsiniz? Sonra, bunlar səhv formalar, doğru formalar, diqqət edərsiniz. Bəzən həm S-i artırır cəmi kimi, həm təzdən bir də apostrof S qoyur. Elə olmaz axı, ya cəm verməlisən, apostrof qoymalısan, ya da tək verməlisən, apostrof S qoymalısan. Yəni, bu quruluşda S-i iki dəfə verib, doğru deyil. Və ya kökündən dəyişən isimdir, götürür, sadəcə apostrof verir, səhv.
faydalanabilirik məncə. If you-dan sonra cəm isim gəlir, tək kimi verib. Sayından sonra isim cəmlənməlidir, yəni 2-dən 2 və daha artıqdırsa cəmlənir zərf. Və faz yolu, maz yolu kimi sözlər. Demişik ki, defslə yazılan mürəkkəb isimlər üçün belə bir qayda var. Əgər birinci hissə isimdirsə, o zaman cəmlənmə birinci tərəfindən artırılır, aparılır. Yəni hal isə sona artırılır. Sona, apostrof S-dən artırılır zərf. Və ya bədən üzvləri ortaq olmaz. B-nin saçı ayrıdır, T-din saçı ayrıdır. T-də də apostrof S olmalıdır. Və ya mazə sözü, əgər hər ikisi, ana sözü təkdən, ana neçə dənədir burada? Bir dənə. Amma T-də də verib apostrof S. B-nə də verib apostrof S. O necə oldu? Həm T-də oldu, həm B-də oldu, amma ana tək oldu. O necə olur? Olur mu? Olmaz. Ana sözü cəmdə olmalıdır. Və ya B-nə də apostrof S qoyur. T-də də apostrof S qoyur, amma ürək sözünü təkdə verir. Necə olur? Həm T-də var, həm B-də var, amma bir ürəkdir. Olmaz. Düzdür mü? Olmaz. Sonra, verse sözü. Bu da çox istifadə olunan quruluşdur. Diqqətli olun. Verse sözündən qabaq apostrof S qoyur. Və ya apostrof qoyur. Yəni, verse sözünün özünə olacaq testlər çıxacaq qabağınıza. Yazacaq ki, belə. Verse-də apostrof S atacaq. Deyəcəksiniz ki, səhvdir, səhvdir, çünki siz qayda bilirsiniz ki, yəli hal verse sözündən önə artırılır, özünə artırılmır. Deməli, bu nədir? Bu, böyük bir səhvdir. Bu ifadələrə diqqət edə bilərsiniz. Daha doğrusu, eləməlisiniz. Əgər canlıya zərər vermədən ondan məhsul alırıqsa, apostrof S istifadə edirik. Bəli, məsələn, yumalanda boynu incitmirik. Düzdür, bir müddət biraz... Yaxşı görünmür, amma öldürmürük, düzdür mü? Öldürmürüksə, ölmürsə, ona zərər verməliksə, o zaman biz yəli halı apostrof S-lə düzəldirik. Və ya süt məsələsində də, yenə süt verəndə ölmür axı, ona görə apostrof S istifadə edirik. Amma öldürdüksə, öldürdüksə apostrof S-i vermirik. Yaxşı, öldürdüksə apostrof S-i vermirik. Məsələn, fox fur, chicken soup, chicken soup desə, apostrof S artırsa səhvdir. Çünki cücədən sup hazırlamaq üçün onu öldürmək lazımdır. Öldürürsən isə apostrof S vermirsən. Cansız ismin hissələrindən danışarkən noun plus noun quruluşuna istifadə edirik. Bəli, testləri qarşınıza çıxacaq, yazacaq trousers leg. Deyəcəksiniz ki, səhvdir. Çünki cansız ismin hissələrindən danışanda apostrof S artırmırıq. Yaxşı mı? Görəcəksiniz ki, maşının qapısı deyir. Təbii ki, apostrof S artırmayacaqsınız. Çünki cansız ismin hissəsidir. Parçasıdırsa, sadəcə noun plus noun quruluşuna istifadə edirik. Belə. Sonra aşağıdakı ifadələrə baxırıq. Hə, bu ifadələr də yeni başlayan müəllimlər üçün yeni olacaq məncə. Deməli, biz öyrənmişik ki, sayıdan sonra gələn isim cəmlənir. Məsələn, öyrənmişik to... Week yox, 2 weeks deyək. Çünki deyirik ki, 2 həftə cəmdən. Amma indi belə bir qayda var. Əgər saynan isim arasında defs işarəsi varsa, biz ismi cəmləmirik. Yəni, burada sırf bu defsin gücünə baxın siz. Defsin gücünə baxın. Defs olanda biz nə edirik? İsmi cəmləmirik. Çünki orada təyin funksiyasında olur. Artıq say öz funksiyasını yerinə yetirmir. Ona görə biz onu cəmləmirik. Yaxşı mı? Deməli, necə oldu qaydamız? Əgər sayla isim arasında, sayla isim, başqa intiksəs yox, sayla isim arasında defis varsa, ismi cəmləmirik. Yaxşı? Burada bunları niyə rəngləmişəm? Baxın, burada E artikli. İndi belə bir sual yarana bilər ilk baxanda ki, E nədir, tu nədir? Bu E hara aiddir? Bax, bura aiddir. 2 həftəlik bir tətil. Tətil bir dənədir, amma 2 həftəlik. İndi burada bu ifadədə deyəcəksiniz ki, ay məlum, onda to holidays olardı. Burada yerli hal olanda, belə deyək, bu to artıq bura ayrılır. Burada defs yoxdur da, düzdür mü? Defs yoxdur. Bu bildiyiniz abituriyyətlərə keçdiyimiz formadır. To weeks holiday, 2 həftəlik tətil deməkdir bu da. Amma burada defs işarəsi olmadığı üçün vikə təsir eləyir. Yəni, bu artıq bura aid olur, bura getmədi. Sonra, artikli qoya bilərmiyik? Bəli, yazmaya da bilərik, yazı da bilərik, problem deyil. Yəni, burada yazsaq, yenə bura aid olur. Burada e-artikli qüvvətləndirici ədat funksiyasında olur.
Veya z de verebilirik. Necə olur? E verebiliriz, z verebilmirik. Z de onda müəyyənlik bildirir. Problem deyil. Həmin mənasında istifadə olunur. Kəsr sayılarında surət miqdar, məxrac isə sıra sayı ilə verilir. Əgər surət birdən çoxdursa, məxrac cəmlənir və deyilsində yazılır. Bəli, bu sıra sayılarının qaydasına baxaq. Deməli, mənim də sayılarda bunu keçəcəm. Sadəcə bir bayaqki söhbətlə qarışmasın deyə istədim burada deyə. Tox ki, siz demək istəyirsiniz 3-də 1. Riyaziyyat işə gəlir. 3-də 1 demək istəyirsiniz. İngilizce birinci sürəti deyir, sonra məxrəci. Biz elə demirik, biz deyirik 3-də 1. Onlar ama görürsünüz, birinci sürəti deyirlər. İndi siz baxırsınız, əgər sürətiniz 1-dirsə, heç nə, rahatçılıqdır. Van dediniz, miqdar saydı mı van? Yəni, sıra sayı deyil də, sıra sayı first. Sonra 5 qoyursunuz, məxrəci sırayla verirsiniz. Deməli, sürət miqdar sayıla, məxrəc sıra sayıla. İndi burada 3 yox. Onun yerine ne deməlisiniz? 4. 4 deməlisiniz. Düzdür mü? 4. İndi baxdınız. Keçəkcə oldu bu qayda. Bir şey yox. Bu oldu 3-də 1. İndi bəlkə sizə deyil 3-də 2. Onda ne yiyəcəksiniz? İndi 2-ni yenə miqdar sayından yazdıq. 4-ü də sıra sayından yazdıq. Ama mən baxıram ki, mənim sürətim 2-dir. 2 birdən çoxdur. 2 və daha artıqdırsa, mən məxrəcin sonuna bir S artırıram. Deməli, nə oldu? Bunlar 5 ilə yazılsa belə bu cəmləndir. Çünki bu isim deyil. Mən bayaq nə dedim? Dedim ki, saydan sonra gələn isimlə arada defs varsa isim cəmlənir. Yəni, saydan sonra say demədim. Yəni, siz to, week sözü ilə one sürdə eyni tuta bilməzsiniz. Çünki burada to-dan sonra gələn nitki səsi isimdir. Burada isə saydır. Bu sıra sayıdır. Yaxşı mı? Sıra sayıları onsuz da qaydası var. Onların qaydası nə oldu? Sürət 1-dirsə verirsiniz məxrəci sırada, bir şey qutarlıq etdi. Sürət 1-dən çoxdursa, o zaman məxrəci sıra sayından yazmaqdan əlavə sonuna 1 dənə S artırırsınız. Deməli, bu ifadə doğrudur, amma sizə to third versə, məsələn burada S verməsə o səhvdir. Çünki bu qaydadır ki, to third 3-də 2 deməkdir. Sürətim 2 və daha artıqdırsa, məxrəcin sonunda bir S artırmalıyam. Sonra, bu yəni müqayisə eləyək indi. Bunu elə bayaqdan yazdım. Bu 3-də 2 paylaşım deməkdir. Bu sıra sayıdır. Ona görə defsinə gəlsə belə, məxrəci nə edib cəmləyib? Çünki sürətim 2-dir. Sürət ancaq 1 olanda məxrəci cəmlənir. Amma burada nefsindən sonra gələn nitkisəsi isimdir. Mən də bilirəm ki, sayla isim arasında isim, başqa nitkisəsi yox, sayla isim arasında nefs varsa isim cəmlənir. Sonra bir dənə istisnamız da var. Kvota sözünü biz nefsinə yazanı kvota edə bilirsiniz də 4-də 1 verir. Kvota sözünü defsinə yazanda cəmlənir. Baxın, bu istisnadır. Amma defsiz yazmışsınızsa cəmlənir. Və digər bir qaydamız. Neither nor, either or, both and kimi paralellik bildirən bağlayıcılarda yəni halı hər iki tərəfə artırırıq. Children-ə də artırırıq, parents-ə də artırırıq. Bəli, müəllimlər, biz yəni hala aid bəzi qaydalarla tanış olduq. Ümid edirəm ki, hər biriniz üçün xoş oldu, əyləncəli oldu. Növbəti videolarda görüşənə qədər. Əgər siz də bizim videomuzu bəyəndinizsə, like qoymağı və kanalımıza abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.